O kadar da yaxşıdır. Teşekkür ederim Ramiz Bey. Ramiz Bey siyasetten, beynəlxalq siyasetten danıştık. Mən sizə çok teşekkür ederim. Ama size bir özel sualım var. Həm də tamaşaçılar bunu yazırlar. Daha mən bunu bir neçə efirdi yazırlar deyə mən bu sualı sizə ünvanlandıracağım. Bu sual ondan ibarətdir ki, Ramiz Bey bu xalçanı haradan alıb? Bu bir. İkincisi də bəli, bəli. İkincisi də belə deyir, belə bir sual verərdim ki, Amerikadan baxanda Azərbaycan necə görür bəli? Bu xalçanı mənə Türkiyədən, mənim dostlarım İkinci Qarabağ savaşında bir qələbə hədiyyəsi kimi göndəriblər. Bunu səmimiyyətlə deyirəm. Səmimiyyətlə deyirəm. Özdə siz görürsünüz orada ki, Selcuk Osmanlı İmperiyası, yəni ki, o vaxtdan oradan ornamentləridir. Konya'dan. Bunu mənim dostlarım mənə göndəriblər bir hədiyyə kimi Türkiyədə. Çünki biz onlarla bir yerdə bu informasyon savaşında bir olmuşuq. Onlar bunu mənə hədiyyə ediblər mənim ad günümə. Bu belə, qısaca. Və mənim üçün böyük şərəfdir ki, mənim arxamda Türkiyə ilə bağlı bir ornament varsa. Bu bir. O ki, qaldı siz deyən məsələ, ABŞ-dan necə Azərbaycan görünür? Bu barədə Yeseninin belə şair hansı ki, Bakıya da gəlib gedib, Bakıda da yaşayıb bir müddət, belə bir sözü var. Üz-üzə oturanda üzü görmək olmur. Uzaq məsafədən çox şey daha da yaxşı görünür. Azərbaycanda yaşayanda biz indi ətrafda hamısı biz özümüzü və biz özümüzü qıraqdan dərk edə bilmirik. Yəni ki, daha da obyektiv. Gələ biraz uzaqda çəkinəsən ki, o necə futboldur da, futbol aşağıda oturursan, sən yaxşı futbolu görə bilmirsən. Gələ Bakıda o Tofiq Bahramov adına olan stadionda tez-tez gedərdim. Orada ən yaxşı sektor 14-cü sektor idi. 14-15 mərkəzdə və yuxarıda. Oradan bütün oyun yaxşı görünür. İndi bu ABŞ-da yaşayırsansə, özdə bilirsən ki, ABŞ bir günləri dünyanın hegemonudur siyasətdə. Bütün dünyada gedən bu qlobal proseslər çox yaxşı görünür. Və balaca mənim vətənim yenə də buradan görünür. Şəxsən mənim üçün görünür. Çünki bu mənim vətənimdir, ona görə mən maraqlanıram. Amma sizə səmi deyim, Vaşinqtonun mərkəzində mikrofonla gəlsəz, 100 nəfərdən soruşsanız Azərbaycan haqqında, 99-u xəbərsizdir. Bu tək Azərbaycanla bağlı deyil. Post-sovet məkanında olan o balaca ölkələrlə bağlı belədir. Onlar hamısı bunu Sovet İttifaqı deyilsənsə hə bilirlər. Rusiya deyilsənsə bilirlər. Onlar bunu bilmirlər. Çünki bu onlar üçün Çin desən biləcəklər. Onlar çünki onlar uzaqdır. Uzaqdılar belə məsələlərdə. Amma mənim üçün bu maraqlıdır və mən əlbəttə ki hər zaman uzun illərdir burada yaşayıram və uzun illərdir hətta buranın vətəndaşıyam. 2003-dən gəldim, çıxdım bura. Ki burada da siyasi sığınacaq oldum. Və bütün siyasi fəaliyyətimin göz qabağındadır. 27 sentyabra qədər görürsünüz ki, mən döşüyürdüm hakimiyyəti sağdan da, soldan da. 2-3 nəfər var idi ki, xaricdə onlara döşüyən, tənqid edən, onu bir də mən idim. Və mən bunu özümə şərəf bilirdim. Mən buna özümü vəzifə borcu bilirdim. Və düz eləmişəm. Heç bir dənə səhifə də yol verməmişəm. Amma ki, gəldi çıxdı müharibə. 27 sentyabr. Gəldi, çıxdı. Və bu ərəfədə ki, hansı ki biz burada olmuşuq, mən və mənim çoxlu sayda dostlarım, biz bu dövlət departamenti, kongres, Avropadan gəlib gedənlərlə, Avropaya biz gedəndə onlarla, biz hər zaman bu yaxşı-yaxşı sözlər, demokratiya, ərazi bütövlüyü, insan haqları hər zaman dilə gətirirdik. Onlar da bizə dəstək verirdilər. Siyasi məhbuslar söhbətləri də. Hər zaman biz bunları dilə gətirirdik. Onlar da dəstək verirdilər. Biz deyirdik, nə qədər bunlar düzgün mövqədədirlər də. Deməli, bunlar sabahları heç vaxt etməzlər ki, Azərbaycanın əleyhinə, yəni ki, Azərbaycanın ərazi bütövlüyünün əleyhinə gedəcəklər. Bunları sadəcə Azərbaycanda demokratiya məsələləri narahat edir. Biz də onları dəstək vermişik. Gəldi, çıxdı 27 sentyabr. Nə gördük? Şəxsən mən nə gördüm? Dövlət departamentində, kongresdə, tanımış simalar, hansı ki 20 il ərzində bizlə bir yerdə işləmişik. Onların içərisində keçmiş diplomatlar, Bakıda fəaliyyət göstərən diplomatlar, Bakıda fəaliyyət göstərən.
Avropada yaşayanlar, ABŞ'da yaşayanlar, yani ki atları daha çekmeden de, hamımız bilirsiniz ki, o kadar da çok adam değil. Hamısı tanımış simalar, hamısı keçdiler Ermenistan'ın tarafına, Azerbaycan'ın eline, 44 gün ərzində. Müsahibələr, bəyanatlar, jurnalistler de onların içerisinde. Jurnalistler, London'da yaşayanlar, ABŞ'da yaşayanlar. Bu necə olan bir məsələdir? Ve onlarla biz söhbət eləyəndə, çox yüksək tonda söhbət olub. Çox belə kəskin söhbətlərimiz olub. Onlar bizə, mənə şəxsən irad bildiriblər. Siz necə olan bir şeydir, siz götürürsünüz. Bunları tənqid edirdiniz, indi isə götürüb dəstək verirsiniz. Bunları necə başa salasan ki? Azərbaycanı dəstəkləyirəm. Azərbaycana qarşı müharibə gedir. Siz isə götürüb Ermənistanı dəstəkləyirsiniz. Siz də elə gözləyirdiniz ki, biz də kolaborasyonist olaq, General Vlasov olaq, ya da Ukraynada o Medvedçuk var. Medvedçuk olaq, Azərbaycanın dövlətçiliyinin əleyinə gedir. Nə, bir günləri orada avtoritar bir ölkədir, İlham Əliyevdir və biz də onu tənqid ateşini tutmuşuq 20 il ərzində. Onu da onun atasında. Azərbaycan, bəs Qarabağ, bəs Şuşa, bəs 1 milyon qaçqın, bunların onları nə daxili? Mənim vətənim deyil bu. Onlar bunu anlamırdılar. Vallahi billah bunlar anlamırlar. Bunlar bunu başa düşmürlər. Çünki onlar bilirsiniz niyə görə başa düşmürlər. Onlar üçün bu vətən deyil. Onlar üçün bu ərazidir. Necə ki siz bu günləri açıq-aşkar görürsünüz Ukraynada. Mən elə belə Ukraynada hər gün çıxış etmirəm axı. Niyə görə Ukraynada bu günləri bu boyda reyting var? Məhz ona görə, çünki bu sözləri orada da deyirəm. Onlara deyirəm ki, Gürcistanı belə satdılar, don giyindirirlər, belə. Gürcistan elədi də, nə qazandı? Satdınız. Boru kəməri tikirsiniz. Bu sizin üçün sərf edir. Necə Ukraynanı satırsınız? Qırmızı əbd elədilər, bir söz demədiniz. Sanksiyalarda bir nəticə vermir. Sanksiyalarda baxın görün nə edirsiniz. Bir tərəfdən sanksiya deyirsiniz, bir dəfə şimali boru kəməri tikirsiniz. Hindidə nə edirsiniz? Bir də Biden'dan Putin görüşdülər. Nə edir? Status alacaqlar, NATO-nun üzvü olacaq Ukrayna, olmayacaq. Gürcistan NATO-nun üzvü olacaq, olmayacaq. Moldova olacaq, olmayacaq. Bir də Moldova'da prezident də qədpərəs, parlament də qədpərəs. Nestoryani məsələni kömək eləyəcəklər, kömək eləməyəcəklər. Çünki onlar istəmirlər Rusiya ilə kəllə-kəllə gəlsinlər. Yaxşı, siz Rusiya ilə kəllə-kəllə gəlmək istəmirsiniz. Azərbaycan xalqı neynəsin? Azərbaycan xalqı necə bu ərazini qoruyub saxlasın? Siz kömək etmirsiniz. Və siz istəyirsiniz ki, biz götürək və bu günləri şey eləyək, sizə dəstək olaq. Mən şəxsən, mən açıq onlara demişəm ki, bu günlər, mən moratoriya götürürəm. Mən öz tənqidlərimi saxlatdırıram. Mən tərif söyləmirəm. Amma tənqidlərimi saxlayıram. Mən nə hökuməti, nə də müxalifəti, heç kimi. Siz görürsünüz də, mənim deyiləsi sözüm bir paçka. Hökumətə də deyiləsi sözüm bir paçka, əlaxsus daxili siyasətdə. Bu nə məsələdir indi, yəkimi siyasi məhbuslarımız ola ola. Yoxuşdurmaq lazımdır. Amma görürsünüz, mən bunu bizim dilimizdə deyirəm. Rus kanallarına çıxanda heç birində də demirəm. Çünki mən beləm, axı, erməni də baxır mənim sözlərimə, virgülünə qədər. Oradan cümlələr götürəcəklər, sonra götürüb deyəcəklər ki, tanımış bir dənə siyasi ekspert, nə bilim, müxalifətçi, hansı ki belə, götürdü belə dedi. Bayraq edəcəklər. Mənə lazım deyil. Qoy onlar mənim sözümlə bayraq etsinlər ki, bayaqlar o sizin suallarınıza nə cavab vermişəm, onlardan bayraq etsinlər. Çünki görsünlər ki, bu məsələdə Azərbaycan cəmiyyəti birdir. Orası, burası yoxdur. Sadəcə mən bizim dilimizdə, cəmiyyətimizə əlbəttə ki, mən deyirəm ki, əlbəttə ki, hökumətin məsuliyyəti böyükdür. Ən böyük məsuliyyət hökumətdədir bu günləri. Hökumət 2-ci Qarabağ savaşdan sonra cəmiyyətdə olan konsensusu qoruyub saxlamalıdır. Ona görə bütün bu lazımsız söhbətləri yığışdırmalıdır. Siyasi məhbuslar məsələsi, narazılıqlar, əlaxsus Qarabağ qaziləri və Qarabağ savaşında vuruşanlar üçün orden, medal, ev, təchizat və bütün məsələlər bu. Bunları yığışdırmaq lazımdır. Cəmiyyətdə o konsensus ki, bizdə var idi, ilk dəfə olub bu. Bizim müstəqillik dövrümüzdə bu ilk dəfə olub belə konsensus. Və gördünüz, nəticə əldə etmişik. Nəticə əldə etmişik. Baxın, görün Ermənistana. 30 il bundan öncə olan Azərbaycan, mən o vaxtda hakimiyyətdə idim də, vəzifə tuturum, məmur idim. Yüksək səviyyəli məmur idim. Öz gözümlə görmüşəm. Siz gəncsiniz, İmamettin bəy, siz bunu bilməzsiniz. Amma o vaxtı siz indi görürsünüz Ermənistanda nə baş verir. Ermənistanda baş verən 100% Azərbaycanda o vaxtı baş verir. Hakimiyyət davası,
içeride birbirini, hiç gelsin tanımırdı. Ermeni de, Rus da, İran da bundan istifade edip torpaqlarımızı zəbt elədilər. Bizi de aparıb Bişkek protokolu imzalatdırıblar. O vaxta nə Ayatollah Xomeyni fitva verib, nə də başqası bizə dəstək verib, nə də Türkiyə o vaxtı dəstək verib bizə. Süleyman Demirel vaxtında. Satıblar bizi. Açıq aşkar. Qərb də buna dəstək verib. İndi biz bunu görmüşük o vaxtı. Mən istəmirəm bu təkrar olsun Azərbaycanda. İstəmirəm də. O bir siyasətdir də. Siz indi bu Kuliçevski var, belə bir dənə dahi bir dənə Rus tarixçisi. 100 il bundan öncə dedi. Deyir tarix tarix öyrətmir. Tarix cəzalandırır. Tarixi öyrənməyəndə. Düz deyirdi. Bu yeni tarix olub da 30 il bundan öncə. Baxıram da bayaqları bu gündə kanallarımıza. Neynə məşğuldurlar? Hökumətin kanalları, hamısı təbliğat. Müxalifət yönlü kanallar, hamısı təbliğat. Həqiqət isə ortalıqdadır. Bu ortalıqda olanı kim danışmalıdır cəmiyyətə? Əlaxsus, xaricdə. Dedim mənə, İmamettin bəy, səmimi. Bir dənə Azərbaycanlı, Rus dilində, Kanadadan Avstraliyaya qədər, Pribaltikadan İzrailə qədər. Siz tanıyırsınız xarici kanallarda çıxış etsin. Yox, bəy, şəxsən tanımıram. Sizdən başqa tanımıram. Görürsünüz, məndən başqa bir adam çıxış etmir. Bəli. Nə qədər erməni çıxış edir orada? Bir paçka. Bir paçka. Şimdi dün görün mənə. Mən orada da olmasam. Mən orada çıxış etməsəm. Bu boşluğu kim dolduracaq? Mən özümə borc bilmişəm. Bununla məşğulam bu günləri. Çünki 2. Qarabağ savaşında 44 gün ərzində 103 dənə müsahibə vermişəm. 103 dənə müsahibə vermişəm. Bütün kanallarda. Üz-üzə gəlmişəm indiki müdafiə naziri. Onunla üz-üzə gəlmişəm. 2 dəfə. Qarabağ savaşı dövründə, Ukrayna kanalında, Rus kanalında. Bütün kanallarda bunu. İndi mən orada olmasaydım, bu informasyon savaşda bizim ziyanımıza işləyəcəkdi axı. Amma məni kimilər bir 10 nəfər olsa, bunun nəyi ziyanıdır? Bunun xeyri var çox. Maraqlıdır, niyə yoxdur axı? Məhz ona görə yoxdur ki, Azərbaycanda 50 dənə partiya var. Hansını ki, Biləcərdən o yana tanıyan yoxdur. Tanıyan yoxdur. Yaxşı, siz danışırsınız bunu. Siz nağılları danışırsınız, təbliğat aparırsınız, özsün öz işimizdir. İstəyirsiniz, mən də bununla məşğul olum. Amerikada yaşaya-yaşaya. Siz məndən soruşursunuz, Azərbaycan necə görünür? Bax, Azərbaycan belə görünür. Və mən bu boşluqları görə-görə necə aparmalıyam özümü? Özümü bir əskər kimi o boşluğa atıram da. Savaş başladı, verdim özümü qabağa. Qarabağa gedə bilmirəm. Mən burada öz savaşımı apardım da. Mənim də avtomatım, mənim sözümdür. Mənim səsimdir. Mən də bundan istifadə elədim. İndi yaxşı oldu, pis oldu, qoy mənim xalqım, mənim cəmiyyətim bunu qiymət versin. Amma mənim vicdanımın qarşısında gərək təmiz olam axı. Mən sabahları deyim ki, mən bunu eləmişəm. Uşaqlarım böyüyür, nəvəm var. Qoy bunlar görsünlər ki, mən bunu eləmişəm. Buna imkanım var idi, mən bunu etdim. Allah açıq gəlsin. Yox, bir siz deyirsiniz ki, mən götürüm bu günləri bunu da eləyim. Hə, yaxşı, mən bunu etdim. Hə, kim gedib bu İrana bu sözü deyəcək? Görmürsünüz, hakimiyyət çox şey deyə bilmir. Deyə bilmir də, Moskvadan çəkinirlər, İrandan çəkinirlər. Mən isə görürsünüz, açıq-aşkar deyirəm. Açıq-aşkar deyirəm. Deməli, qızım sənə deyirəm, gəlinim qulaq as. O deyə bilmir, mən deyəcəm. Mən deyəcəm, cəmiyyətin başqa nümayəndələri qoy desin. Cəmiyyət olaraq biz buna təpki göstərsək, Rusiyanın əleyhinə, İranın əleyhinə, dəstək versək Türkiyəyə, gedən Pakistana, Babilə İsraildə səfirlik məsələsinə biz bir cəmiyyət olaraq formalaşdıraq cəmiyyətimizin mövqeyini. Mən indi xaricdə, siz çox mu eşitmişsiniz ki, xarici işlər naziri, kim olur olsun, indi ki, ondan öncəsi daxili siyasətdən bir dənə şey danışsın. Onlar danışırlar. Onların vəzifəsi deyil. Təhsil naziri qoy danışsın. Mədəniyyət naziri qoy danışsın. Kommunal təsərrüfat naziri qoy danışsın. Mən xaricdə yaşayıram da. Mən xaricdə yaşayıramsa, mən bundan danışım. Azərbaycanın əleyhinə olan fəaliyyət, kim fəaliyyət göstərir, onların əleyhinə fəaliyyət göstərim. Riskləri göstərim. Əfqanistanda genə proseslər bizə necə təsir edəcək? İraqda, İranla olan bağlı məsələlər necə təsir edəcək? Pakistanın, Türkiyənin spikirlərinin bəyanatı nədir, nə vəd eləyir bizə? Necə eləmək lazım? Necə mən burdan görürəm? Mən bunu belə deyirəm. Mən özümə bunu borc bilirəm. Ona görə mən daxili çəkişmələrə indi qarışmıram. Hərçənd ki, deyiləsi sözüm, yenə də təkrar edirəm, bir paçqadır. Həm
bu tarafa hem bu tarafa. Ama görsüz demirəm. Niye göre? Çünkü bu tarafta bizimkilerdi, bu tarafta bizimkilerdi. Niye göre ben bu konsensusu pozmalıyım? Ben bunları desem, demeli, ben karışıram da. Karışmıram. Siz özünüz orada karışın. Ama ki bir şeyi nezara alın ki, siz karışanda, siz içeride bu konsensusu pozanda, Ermeni kanallara bakırsınız, ben bakıram. CivilNet, Noyan Topan, orada ondan sonra o biri bloggerlerin esas meşhur kanalları. Bakın görün neler danışırlar da. Seherden akşama kadar onlar virgülüne kadar izleyirler Azerbaycan kanallarda. Kim ne danışır, kimin ne kadar reytingi var, kimi çok kulağı asırlar. Ve onlardan sitat getirdirirler. Menden bir tane sitat getirdirsinler de Ermenilerin xeyrini. Getirdirebilmezler. Onlar ne var görürler ki, korkudur. Bu adam gelir orada danışır, Ukrayna'da danışır. Bunlar da ona çıkan yerlere gelin Ermenileri göndereyim. Görür orada ne kadar çok bunu neutralize etsək, o kadar da yaxşı olacak. Ben de bunu görürüm. İndi de istiyorsunuz ki, ben oradan çıkayım, tezden kaydım buraya. Çıxacağım, kaydacağım. Ama ki o vaxt ki, biz bu meseleni həll edeyim. Biz bu meseleni hələ ki, həll etməmişik. Kim ne danışır, danışır. Qarabağ müharibəsi qutardı, ne bileyim ne. O onları özleri bilər. Qarabağ müharibəsi o vaxt qutaracaq. O 5%, 5%. Xankəndi, Əsgəran, Xocalı, Xocavənd. Bizim nəzarətimizdə olacaq. Ona göre bu 4 il ərzində bu savaş gedəcək. Tezləşdirə də bilərik. Tezləşdirə də bilərik. Ona göre bu Zəngəzur söhbətləri, sərhədlər arasında gedən söhbətlər, belə-belə söhbətlər deyil. Bu İrandan gələn o fitvalar, Moskvada gedən danışıqlar, Moskvadan bəzi bəyanatlar, gicbəsər, Azərbaycanın notası verməsi. Bu heç belə-belə şeylər deyil. Azərbaycan hər gün mü notalar verib Rusiyaya qarşı? Yox ki. Bu oyundur, gedir. İndi biz bu oyunda harda olmalıyıq? Kimin tərəfində? Qərbin tərəfində, Rusiyanın tərəfində, İranın tərəfində, yoxsa Azərbaycan dövlətçiliyinin tərəfində? Mən Azərbaycan dövlətçiliyinin tərəfində durmuşam. Və o dövlətin, dövlətin nümayəndəsiyəm mən. Mən də onun nümayəndəsiyəm, müxalifətçi də onun nümayəndəsi olmalıdır, iqtidarı da onun nümayəndəsi olmalıdır. Siz də olmalısınız, cəmiyyət olaraq. Ona görə mən öz vəzifə borcumu Amerikada yaşaya, bunu belə görürəm. Kim bunu başqa cür görürsə, o onun öz işidir. Amma ki, mən bunu edirəm və bunu davam edəcəm. Ümid edirəm, mən sizin sualınıza geniş bir cavab vermişim. Təşəkkür edirəm, Ramiz bəy. Həqiqətən də çox ətraflı və qəşəng analizlə cavab verdiniz. Dostlara buradan xatırladıram, bizə baxanlara son dəfə bəyənin, paylaşın ki, daha çox insanlar bizə baxsın, bu verilişdən xəbərdar tutsun. Dostlar, mən həqiqətən də sizə xatırlatmaq istəyirəm ki, Ramiz bəy bəlkə də təvazökarlıq edir. Mən Ramiz bəyin bütün dünyanın bütün kanallarına verdiği, televiziya kanallarına, YouTube kanallarına verdiği bütün müsahibələri demək olar ki, baxıram. Sizə də tövsiyə edirəm. Ramiz bəy Azərbaycanda yeganə, deyək ki, Amerikada yeganə siyasətçidir ki, ölkədən kənarda Azərbaycanın mövqeyini bu qədər açıq həqiqətən də qoruyur. Çünki başqa bir mən tanımıram, tanırsınızsa siz yazarsınız. Ramiz bəy, mən sizə təşəkkür edirəm qəbul etdiyiniz üçün, bugün bu efirə gəldiyiniz üçün. Mən sizə minnətdaram. Dostlar, bizim qonağımız Amerikalı politolog, həm yerlimiz Ramiz Yunus idi. Sağ olun. Təşəkkür edirəm. Xoş sözlərə görə Allah Azərbaycanımızı qorusun. Sağ olun. Allah sizləri qorusun. Təşəkkürlər.